Xalqara keçirim təşkilatı Birləşkən Dövlətlər Təşkilatıqa əza dövlətlərini Xitayının Şərqi Türkistanda davam qılıbatqan basırış qılmışlarını qatıq əyibləşkən və cavabkarlıqını sürüşdü qılış üçün zemin hazırlaşqı çağırdı. Əngiliyədə turuşluq bu təşkilatının Birləşkən Dövlətlər Təşkilatıqa əza dövlətlərgə yazğan uç xeytədə Xitayının Uyğur, Qazaq və başqa asanlıq millətlərgə qarıtılğan kişilik hüquq təpsəndicilikini təkşürüş tələb qılındı. Xəbər qılınışca, Hong Kong Universiteti Tiananmen meydani qırğınçılıqını xatırlayılğan heykelini ilib itişini buyurğan. İgilənişçə, Daniyelik heykel Trash Jenis Galis Jot tərpidin yasalılğan Nomus Tüvrüki, Hong Kong Universiteti Mektəb Oylısıda 24 yıldan bu yan körgəzmə qılınğan. Lekin, Universitet Hong Kong Birləşmisi edəb atıldığan qorubuğa 13. Öktəbir gecə bu heykelini ilib itişini buyurğan. Ukrayna Prezident Məhkəməsinin bayanatı qarğanda Ukrayna Prezidenti Vladimir Zelenski 23-cü növbətlik Ukrayna Avropa İttifaqı başlıqlar yığınıdan keyin Avropa İttifaqı Kengişinin rəisi Charles Michel və Avropa İttifaqı Komitetinin rəisi Ursula von der Leyen bilən birləşmə bayanatı elan qıldı. Kiyevda ötküzülgən başlıqlar yığınının birləşmə bayanatıda Qırım Tatarlarına qılınğan zulüm əyibləndi, həm də Rusiya öz dövlətində və Qırımda qanunsuz tutulğan kişiləri quyub verişə çağırdı. Hər yili dünyanın hər qaysı caylarından gələn siyasiyonlar, akademiklar və mütəxəssislərini bir yerə cəm qıldığan Yer Şəhəri Bexətərlik Münbərinin 2021-ci ildəki yığını Qatarın paytaxtı Dohada başlandı. Yer Şəhəri Bexətərlik Münbəri bu il həmkarlıq və rəqabət ötürsülki xalqara bexətərlik, rəqabətki rəqabət və həmkarlıq istiqbali temisada ötküzüldü. 20 dövlət qorohi rəhbərləri tönögün Afganistan temisada sınlıq yığın açqandan keyin Aqsaray bu haqda bayanat elan qıldı. Bayanatda Amerika xalqara cəmiyyət bilən birlikdə davamlıq Afganistan xalqını qollaydı deyildi. Xitayın şimalındakı qurğaqçılıqqa duçar bolğan Şansi ölkəsində bir həftə içində 3 aylıq yağmur yağdı. Qatıq yağmur və səldən keyin 120 mingdən artıq kişi yetkilgan bolub 15 adam ölgən, təxminən 1 milyon 800 min adam apət quçurğan. Amerika Dövlət Bexətərlik Ministerliği qarmaqıdakı oranlarının New York metrosuda biologiyelik və ximiyelik ucumlağa qarşı zəhərlik olmağan qaz bilən sınaq elib aradığanlıqını uxturdu.